Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Sizi gör hardan salamlayıram. Düz Masazır dairəsindən, bax, ümumili liderimizin plakatının düz yanında super təmirli iki otağa düzəlmə bir evlə qarşınızdayam. Yerini gördünüz. Evimiz super təmirlidir. 55 kvadrat iki otağa düzəlmə. Bura bizim yataq otağımızdır. Bax, burada da belə bir aksesuarlarla təchiz olunmuş, belə bir hamam sanuzelimiz və kermogranitlə izlənmiş bütün hissələr hamısı isti poldur. Və buradan da daxil oluruq, belə bir gözəl, şirin, belə bir zalımız var. Bax, gizli işıqlarla, karovkalarla yığılmış, led lüstrlərlə. Burada da ikiyə pirdelka olduğu üçün burada da belə bir bizim mətbəx hissəmiz mövcuddur. Mənzilimizin qiyməti cəmi cümlətanı 83.500 manat. Aformiyyə xərclərdə sahibi tərəfindən qarşılanır. Allah Allahın da satana xeyir versin. 114 əmlak olaraq hər birinizin xidmətindəyik.